Bir neçə aydır ki, eşidirik ki, ekologiyanı çirkləndirənlər, ekologiyanı çirkləndirən obyektlər, şadlıq evləri bağlana bilər. Əks halda, yəni hansı halda ki, onlar ekologiyaya ziyan vurmaqda davam edəcəklər. Müəyyən qurğular, avadanlıqlar tələb olunur ki, həmin şadlıq evlərinin üstlərində quraşdırılsın. Bəli, indi biz bunu araşdırdıq ki, şadlıq evlərində məsələn kabab pişirirlər və yaxud digər yeməkləri pişirirlər. Oradan çıxan tüstüdən ekologiyaya nə atılır ki, ekologiya çox uğranır. Bax, bunu araşdırmaq istədik və həmin avadanlıqlar hansı avadanlıqlardır ki, şadlıq sarayları onu quraşdırmaqda belə çətinlik çəkirlər. Avadanlıq quraşdırır. Bəli. Filtr vasitəsini təmizləyəcək. Bəs əvvəl necə idi? Əvvəl elə ağappaq tüstü çıxırdı, yağ qarışıq alıma qarışırdı. Kebabın tüstüsü, bəli. Bu çox kömək eləyəcək. Atmosfer çirklənməyəcək. Müəyyən qədər gör neçə min obyektlər var. Hamısı bunu kəssələr, gör nə qədər atmosferə xeyri var. Nəqliyyat vasitələri, zavodlar, fabriklər, müəssisələr və nəhayət bu satılanlarla yanaşı yüzlərlə şadlıq evlərindən eyni vaxt ətrafa buraxılan qaz qarışığının atmosferi nə dərəcədə çirkləndirməsi demək olar ki, illərdir həllini gözləyən vacib məsələlərdən biri idi. Bəziləri cərmələndi, bəzi obyekt sahiblərinə isə işlərindəki nöqsanları aradan qaldırılması üçün məcburi göstərişlər verildi. Bəzilərinə isə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən son xəbərdarlıq edildi. Paytaxta daxil olmaq ətraf və rayon şəhərlərdə fəaliyyət göstərən şadlıq sarayları ictimai yaşayış obyekti sahibləri hələ də ekologiyanı çirkləndirməkdə davam edirlər. Belə ki, may ayından sentyabra qədər Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən həmin obyekt sahiblərinin rəhbərlərinə atmosferə buraxılan qaz qarışığı normadan artıq olduğu üçün bu kimi avadanlıqların quraşdırılması tələb olunmasına baxmayaraq hələ də bu işdə məsuliyyətsizlik edən sahibkarlar var. Bu dəfə isə Nazirliyin ətraf mühit üzrə Milli Monitorinq Departamentinin əməkdaşları Sumqayıt şəhərində fəaliyyət göstərən 22 ictimai yaşayış obyektində ətraf ərazilərdən analiz aparılması üçün hava nümunələri götürüb. Təəssüf ki, öz işinə məsuliyyətsiz yanaşan obyekt sahibləri hələ də ekologiyanı çirkləndirməkdə davam edirlər. O proses zamanı atmosferə müxtəlif qaz qarışıqları atılacaq və insan orqanizmə ciddi fəsadlar törədir. Qarşısının alınması məqsədi ilə birinci növbədə ətraf mühitin qorunması, eyni zamanda insan sağlamlığına zərər vurulmaması üçün mütləq vacibdir qurğuların quraşdırılması. Burada kabab pişirsə, o tüstü necə, atmosfer necə çirkləndirir? O zəhmət olmasa bunu bir dənə izah eləyin bizə. Onun içində karbonitlər var, müəyyən maddələr var ki, hansı ki zərərlidir. Onlar da ekologiyaya zərər vurur. Əvvəl deyirsiniz ki, bəli, atmosferə çirkləndirirdi, o qaz qarışığı normadan artıq olduğu üçün çirkləndirirdi ekologiyanı. Bəs indi necə olacaq? Mənə elə gəlirdi, çirkləndirirdi, elə hesab edilirdi. Bəs indi necə olacaq? Quraşdırmış avadanlığa köməkli. Şu müəyyən qədər tam 100% mümkün deyil o. Heç kim, elə bir dünyada elə bir avadanlıq yoxdur ki, 100% onu götürsün. Ümumilikdə isə indiyə kimi paytaxt üzrə 200-ə yaxın obyektə sözcədən qurğu alınaraq istismara verilib. Manqalların özün tüstü bocalarını təmizləməklə yanaşı, bunu elə bilirlər ki, bunu elədilərsə kifayət eləyir. Buradan çıxan havadan əsas söhbət gedir ki, bu yüngül havaya çevrilməlidir və bu qoxudan azad olmalıdır. Bunun üçün bir neçə filtrasiya prosesindən keçir. Bəzi ictimai yaşayış obyekt sahibi müqavilə bağlayaraq gələcəkdə avadanlığın alınacağını bəhanə gətirsə də, Nazirlik rəsmisi bu tələbində keçərli olmadığını bildirdi. Bu avadanlıq var, o demək deyil ki, atmosferə atılan tullantı norma daxilində olmalıdır. Bəzən seçim düzgün olunmur və yaxud da deyək, kubuna uyğun müəyyənləşdirilmir. Deyək ki, hansısa bir kiçik kublu, kiçik həcmli qurğular alınır, amma istifadə olunan manqal, oradan çıxan tüstü, qaz qarışıqların miqdarı, deyək, həcmi çox olduğu üçün artıq qurğu da onun təmizləmə iqtidarında olmur. Belə hallar olur, bir çox qurğular olur ki, quraşdırıldıqdan sonra ətrafında analizlər aparmışıq, görmüşük ki, yenə də ətrafa normadan artıq belə deyək, qaz qarışıqları atılır. Ona da artıq məcburi göstəriş verilir ki, belə deyək ki, kubuna uyğun, atmosferə atılan tullantılara uyğun qurğuların quraşdırılması ilə təmin olunsunlar. Qeyd edək ki, bu qurğuların quraşdırılması vacib olan obyekt sahibləri Nazirliyin qoyduğu tələbləri yerinə yetirməyəcəkləri təqdirdə ya yüksək məbləğdə cərimə olunacaqlar, ya da fəaliyyətlərinin dayandırılması istiqamətində adımlar atılacaq. Rəşad Vəkiloğlu, Samir Göylərli, xüsusi olaraq hər həftə üçün.